Sumqayıt şəhərində koronavirus infeksiyasının şəhər ərazisində yayılmasının qarşısını almaq məqsədi ilə tibbi profilaktik və dezinfeksiya edici tədbirlər davam etdirilir. Həftə sonları bu tədbirlər daha da gücləndirilir. Sumqayıt şəhər icra hakimiyyətinin tabeliyində olan kommunal xidmətlər tərəfindən gündəlik olaraq şəhərin küçə və prospektləri xüsusi texnika ilə dezinfeksiya edici məhlullarla yuyulur. Bu işler təkcə şəhərin mərkəzində yox, qəsəbələrdə də həyata keçirilir. Hacı Zeynalabdin qəsəbəsində xüsusi kommunal texnikalar vasitəsilə dezinfeksiya işləri aparılıb. İşler qəsəbənin Şirvan yaşayış massivində də davam etdirilib. Qeyd edək ki, şəhərdə bütün sahələrdə, küçələrdə, məhəllələrdə, ticarət şəbəkələrində, digər sənaye müəssisələrində, yaşayış binalarına və insanların daha çox istifadə etdiyi məkanlarda dezinfeksiya işləri həyata keçirilir. Park və xiyabanlarda oturacaqlar, insanların ən çox istifadə etdiyi məkanlar olan bankların, marketlərin girişləri, dayanacaqlar, ictimai nəqliyyat vasitələri dezinfeksiya edici məhlullarla təmizlənir.